Vəleykum əssalam, rəhmətullahi və bərəkətuhu. Sual belədir. Fatihə surəsinin təfsirini səsləndirərdiniz, zəhmət olmasa. Əvvəla ilk oncanı qeyd edək ki, yəni bu çalışın bizə sual ünvanlayın. Bu isə açıq, böyük bir geniş dərsdir. Çünki Fatihə surəsinin təfsirini istəyirsiniz. Bu geniş bir dərsdir. Bu geniş bir dərsdir. Və belə geniş mövzulu dərs olduğu zaman yenə xatırlayırıq, ixlasla.com saytına daxil olursunuz və orada surələrin təfsir bölümü var və orada siz bunu açıq-aşkar geniş formada dinləyə bilərsiniz. Ancaq biz qısaca onu xatırlayaq, yəni qısa, qısa və qısaldılmış formada. Allah Subhanahu taala bildirir ki, Bismillahirrahmanirrahim. Rəhimli və mərhəmətli Allahın adı ilə və burada Bismillahirrahmanirrahim bütün rəhim və mərhəmətləri özündə cəm edir və Allah təala buyurur ki, Elhamdülillahi Rabbil aləmin. Aləmlərin Rəbbi olan Allah həmd və sənə olun. Burada Allah Subhanahu taala bildirir ki, Elhamdülillahi Rabbil aləmin. Aləmlərin Rəbbinə. Alimlər qeyd edir ki, Alimlər qeyd edir ki, aləmlər, yəni dünyada nə qədər aləm varsa, onun hamısının Rəbbi Allah Subhanahu va Taala'dır. Məsəl üçün belə deyək, təbiətin öz aləmi var, heyvanların öz aləmi var, uşaqların öz aləmi var, böyüklərin öz aləmi var, hər bir insanın öz aləmi var, hər bir məxluqatın öz aləmi var və ona görə deyirlər ki, bax filankəs öz aləmindədir. Filan kəs filan aləmdədir. Yəni, nə qədər aləm varsa, onların hamısının xaliqi Allah subhanahu wa ta'aladır və həm də aləmlərin Rəbbi olan Allah subhanahu wa ta'aladır. Yəni, mütləqən olaraq həmd və səna yalnız və yalnız Allah subhanahu wa ta'aladır. Sonra Allah ta'ala buyurur ki, Elhamdülillah Rabbil ələmin, Ar-Rahmanir-Rahim. O, aləmlərin Rəbbi ki, hansı ki, o, Rəhmandır və Rəhimdir. Rəhman və Rəhim bütün dünya və axirətdə olan Rəhman və Rəhimi özündə əks elətdirir. Hansı ki, o Rəhman və Rəhim onun bir hissəsi, yəni Allah Subhanahu Taala'nın 99 mərhəmətindən biri yalnız bu dünyada bütün məxluqatların arasında, heyvanların da arasında və insanların da arasında paylaşılmışdır. Yəni, baxın, görün ki, yırtıcıdır. İtdir, pişikdir, şirdir, pələndir. Onlar hamısının Allah Subhanahu taalanın mərhəmətindən payı vardır. Onların hamısında Allah Subhanahu taalanın mərhəmətindən payı vardır. O başqa heyvanı yırtır, dağıdır, hücum edir, amma niyə görə? Öz övladına olan rəhmətə görə. Yəni övladını süd versin, yemək versin və s. Yəni bir rəhmətdən bütün dünyada olan məxluqatlar arasında yəni paylanmışdır. Elhamdülillah Rabbil Aləmin, Ar-Rahmanir-Rahim, Məlik Yevmiddin. Yəni, kimdir o aləmlərin Rəbbi olan Rəhman və Rəhim kimdir? O, qiyamət günün maliki, sultanı, ağası, böyüyü. Hansı ki, bu dünyada sultanlar da var, məliklər də var, şahlar da var, padşahlar da var, prezidentlər də var və yaxud və s. Onlar bu dünyada müvəqqəti sultanlıqdadırlar. Hər hakim ola bilər bu dünyada 10 il, 15 il, 20 il, 50 il, 40 il və s. Rəhbər olsun, yəni sultan olsun, hakim olsun. Amma Allah subhanahu taala isə vahid olaraq qiyamət gününün tək sahibidir. Qiyamət günün tək maliki, tək sahibi Allah subhanahu taaladır. Yəni, o gündə ki, o yevmiddin, yəni qiyamət günüdür ki, hansı ki, o gündə bütün yer kürəsinin şahları, padişahları hamısı qiyamət gününün sultanı olan, qiyamət gününün maliki olan, qiyamət gününün hakimi olan, ağası olan, böyük olan Allah subhanahu dərgahında onlar da qəbirlərləndiriləcəklər, həşr olunacaqlar və qiyamət gününün sahibinin qarşısında soru-suala yəni çəkiləcəklər. Elhamdülillah Rabbil Aləmin, Ar-Rahmanir-Rahim, Məlik Yevmiddin, İyyəkə nə'budu və İyyəkə nəstəin. Yəni, qul, bir qul,
Elhamdülillah Rabbil Alemin, Errahman, Rahim, Malik Yevmiddin, İyyâke na'budu ve İyyâke nestaîn. Bu dört ayədə Allah Subhanahu taala həm sənə eləyir. Allah Subhanahu taalanı öyür. Allah Subhanahu taala ucaldır, şərəfləndirir. Bütün mülkün, yerin, göyün ağasının sahibi Allah Subhanahu taala olduğunu bildirir. Ona görə bir hədisdə Allah Subhanahu taala buyurur ki, mən Fatihəni özümlə qulumun arasında böldüm. Bu dört ayə Allah Subhanahu taala aid olan ayətlərdir. Növbəti ayətlər isə Allah Subhanahu taala bildirdiyi kimi onun qullarına aiddir. Yəni İyyəke na'budu və İyyəke nestaîn. Yalnız sənə ibadət edir və yalnız sənə sığınırıq. Yəni bu o deməkdir ki, ibadət yalnız və yalnız Allah Subhanahu taala məxsusdur. Nədir ibadət? İbadət İbn Teymiyyə rəhməhullah buyurduğu kimi Allah Subhanahu taalanın sevib və razı qaldığı zahiri və daxili əməllər toplumuna buna ibadət deyilir. Və müsəlman necə ibadət etməlidir? Müsəlman Muhammed sallallahu əleyhi və səlləmin göstərdiyi formada, göstərdiyi qaydada, göstərdiyi vaxtda və göstərdiyi şərtdə vaxtında yerində yerinə yetirməlidir. İbadət budur. Bugünkü də bir çox insanların ibadətdə Allah Subhanahu taala şərik qoşmaqların əsas səbəbi odur ki, həmin insanlar ibadətin nə olduğunu bilmirlər. Bugünkü də insanlar ibadət deyəndə yalnız və yalnız namazı, orucu nəzərdə tuturlar. Ona görə baxarsan görəsən ki, özünü müsəlman sayan bir kimsə, özünü müsəlman sayan bir kimsə namazı Allah üçün qılır, orucu Allah üçün tutur. Amma digər ibadətlərdə dua, qorxu, istəmək, sığınmaq, çəkinmək, nəzir, qurban və s. bunu Allahdan başqasına da edir. Və deyəndə sən Allah subhanahu ibadətdə şərik qoşsan, deyir, mən Allahı ibadətdə şərik qoşmuram, mən namazı, orucu Allah üçün edirəm. Yəni, bu o deməkdir ki, həmən insan ibadət nədir məsələsində cahildir və buna görə də ibadəti tam anlamadığına görə də ibadətdə Allah subhanahu şərik qoşur. Bax, bugünkü də müsəlmanların ən böyük cəhaləti bax bundandır ki, onlar ibadət nədir deyə bilmirlər. Ona görə ibadəti Allaha şərik qoşurlar. Və burada ayət təbii ki, rafizlərdən bir toplumu, ayətdir bura sufilər və onların qollarına olan insanlar ki, onlar Allah subhanətələ xas olan ibadətin növlərini Allahdan başqa məxluqatlara yönəldirlər. Ancaq müsəlman isə Fatihə surəsində deyir ki, İyyəke na'budu və iyyəke nestaîn. Yalnız sənə ibadət edir və yalnız sənə sığınır. Baxmayaraq ki, sığınmaq özü də ibadətdir. Amma Allah subhanahu taala burada bir daha təkidən bildirir ki, yəni ibadət Allah subhanahu taala məxsusdur və sığınmaq da Allah subhanahu taalaya məxsusdur. Yəni qul Allah subhanahu taala ibadət edir və Allah subhanahu taala sığınmalıdır və Allah subhanahu taaladan istəməlidir, yardım istəməlidir, kömək istəməlidir və İyyəke na'budu və iyyəke nestaîn yalnız sənə ibadət edir və yalnız səndən kömək istəyir, yalnız səndən kömək umuruq, kömək dadırıq və burada həqiqətən də istiənə sözünün ətraflı olaraq Allah subhanahu taalaya xas olduğudur. Yəni müsəlman yalnız Allah subhanahu ibadət edir və yalnız Allah subhanahu taala yardım diləyir, kömək diləyir. Bu da ibadətin növlərindəndir ki, insanların çox bu məsələdə qafildirlər. Baxırsan, görsən ki, namaz qılır, amma Allahdan başqasından yardım istəyir. Namaz qılır, Allahdan başqasından qorxur. Namaz qılır, Allahdan başqasına sığınır. Namaz qılır, Allahdan başqasına dua edir. Namaz qılır, Allahdan başqasına and içir. Namaz qılır, Allahdan başqasına nəzir verir. Namaz qılır, Allahdan başqasına tavaf edir və s. Bütün bunlar da onların cahiliyyətlərini, cahil olduqlarını göstərir. İyyəke na'budu və iyyəke nestaîn. İhdinas sıratal müstəqim. Bizi haqq yola yönəlt. Haqq yola. Haqq yola. O yol ki, o yol ki Allah Rasulunun sallallahu əleyhi və səlləm gətirdiyi yoldur. O yol ki Muhammed sallallahu əleyhi və səlləm bunu sahabilərə və sahabilər tabinlərə və tabinlərdə günümüzdə olan bizlərə gətirib bunu yetişdirmişlər. İhdinas sıratal müstəqim. Haqq yola, düz yola bizi sırat yoluna yönəlt. Sıratal ləzîn enamtə aleyhim. O yol ki sən onlara, o yol üzərində olanlara nemət verdin. Onlara
böyük nemətlər verdin. İhdina sırata müstəqim, sırata ləzina enamta aleyhim, qayril mağdubi və aleyhim və ləddallin. Yəni, haqq yol üzərində olanlara, o yolda olanlara ki, sən onlara nemət verdin. O yola bizi yönəlt, o yola yönəltmək hansılar ki, sən qəzəbləndin və onlar azmışlardır. Və burada da alimlər deyir ki, qayril mağdubi və aleyhim və ləddallin, Vələddarın birincilər Yahudilərdir, ikincilər isə Nasranilərdir. Çünki Yahudilər elm üzərində azdılar, elmləri olduğu halda azdılar, Nasranilər isə elmsiz olaraq yəni azdılar və sonuncu ayədə qul dua edərək deyir ki, Əhdinə sıratəl müstəqim, bizi sırat yoluna, haqq yola yönət, sıratəl lədinə ənam taləyəm, o kəslərə ki, sən onlara nemətlər verdin, ənamlar verdin, Qeyril mağdubi aleyhim və ləddallin. O kəsələr ki, qəzəbləndirin, o kəsələr ki, azmışlardır. Onların yoluna biz yönəlt, onlardan bizi qoru. O bu da qısa da olsa, yəni Fatihə surəsinin qısa təfsiridir. Amma yenə qeyd etdiyimiz kimi, daha geniş şəkildə, formada inşallah ixlas.com saytına müraciət edə bilərsiniz.